Salam, hörmətli müəllimlər. Mən Mustafa Əvəşöylə, Təhsildə Araşdırma və İnkişaf Mərkəzi, TAİM-in metodika üzrə təlimçisiyəm. Bilirsiniz ki, 2024 test bankımız artıq sizlərə təqdim olunub. Həmin test bankından sizlə sualların izahını sizlərə təqdim edirik. Elə növbəti seçdiyimiz sual sinifdə sağlam psixoloji mühitin qurulması ilə bağlı mövzusundandır və 8-ci suala keçid edəcəyik. Gəlin sualla tanış olaq. Müəllim şagirdlərin esse yazmaq bacarığını yoxlamaq üçün onlara keçdikləri son əsərdəki baş qəhrəmanla bağlı mühakimə xarakterli esse yazmağı tapşırır. Şagirdlərin bir çoxu başqa qəhrəmanlarla bağlı esse yazmaq istəsələr də, müəllim hamının eyni tapşırıq üzrə işləməsinin daha düzgün olduğunu və bununla ədaləti təmizlədiyini bildirir. Müəllimin bu addımı hansı pedaqoji yanaşmaya ziddir? Gəlin cavablara keçməmişdən qabaq, bir sualın özünü həmçinin ən vacib məqam pedaqoji yanaşmaya ziddir məsələsinə toxunaq. Deməli, sual belədir ki, müəllim uşaqların esse yazmaq bacarığını yoxlamaq istəyir. Bunun üçün son keçdikləri əsərdəki baş qəhrəmanla bağlı mühakimə xarakterli esse yazmağı tapşırır. Bəzi şagirdlər bunu istəmirlər. Belə ki, qeyd edirlər ki, olarmı ki, başqa qəhrəmanla bağlı esse yazaq? Müəllim amma deyir ki, hər kəsə eyni tapşırıq verməklə mən ədaləti tənzimləmiş olacam. Və bu situasiyayla bağlı müəllimin pedaqoji yanaşmaya ziddi tapmalıyıq. Hansı yanaşmaya ziddi olduğunu tapmalıyıq. İndi gəlin, ümumiyyətlə, bu suala keçməmişdən qabaq birinci sualın özünə baxaq. Müəllim doğrumu edir? Əlbəttə ki, yox. Niyə? Çünki müəllim əgər əsas məqsədi esse yazmaq bacarığını formalaşdırmaqdırsa və yaxud da esse yazmağı yoxlamaqdırsa, şagirdə burada seçim imkanı verə bilər. Yəni, olmasın bu baş qəhrəman, olsun digər, məsələn, mövzudakı baş qəhrəman fərqi nədir? Əsas odur ki, şagird həqiqətən də esseni yazmağı bacarsın və orada mühakimə xarakterli, əsas məqam odur, mühakimə xarakterli esseni yazmağı bacarsın. Yəni, hansı əsəri seçilməsində nisbətən sərbəstçilik vermək olar. Bununla həm müəllim bərabər imkanları tənzimləyər, həm sinifdə inklüziv mühit yarada bilər, həmçinin differensiallığı da qorumuş ola bilər. Deməli, müəllimin situasiyası yanlışdır, müəllimin yanaşması yanlışdır. Və mənim sualımda soruşur ki, müəllimin bu addımı, yəni yanlış addımı, hansı pedaqoji yanaşmaya ziddir? Aşağıda mənə 5 cavab təqdim olub. Hansı ki, cavablardan biri məhz müəllimin atdığı yanlış addımın doğrusunu təsdiq edib. Yəni, doğrusunu orada ifadə edib. Deməli, bir də deyirəm bu hissəni. Deməli, burada bizdən pedaqoji yanaşmaya zidd məsələsini soruşur. Yəni, situasiyadan görürük ki, müəllim yanlışa yol verir və mən cavablardan həmin yanlış situasiyanın doğru variantını tapmalıyam. Gəlin bir-bir suallara baxaq. Və ümumiyyətlə, cavabların sualla əlaqəsi də olması lazımdır. A variantına deyir ki, dərs prosesində şagirdlərin davranış qaydalarını tənzimləmək üçün dəstəkləyici mühitin yaradılması vacib şərtlərdən biridir. Əlbəttə ki, özü-özlüyündə heç də problemli bir cavab deyil. Amma mənim pedaqoji yanaşmama göstərdiyim səhv yanaşmama ziddirmi bu məsələ? Əlbəttə ki, yox. Burada şagirdin davranışından danışılır, hansı ki, mənim situasiyamda davranışla bağlı bir məsələ qeyd olunur. Demək ki, A cavabı mənim pedaqoji yanaşmamın doğrusu deyil. Getdi digər variantda. Müəllim öyrənməni təmin etmək üçün şagird müxtəlifliyi nəzərə alaraq tapşırığın icrası zamanı sərbəstlik verə bilər. Gəlin, situasiyayla B variantını əlaqələndirək. Deməli, situasiyada müəllim nə etmişdi? Hamıya eyni tapşırıq verməklə ədaləti tənzimlədiyini bildirmişdi. Amma halbuki uşaqların bir çoxu başqa mövzunu yazmaq istəyirdi essesinə. Amma B variantında isə o bu yanlışın doğrusu göstərilibdi. Müəllim öyrənməni təmin etmək üçün şagirdlərin müxtəlif olduğunu nəzərə almalıdır və beləliklə tapşırıqların icrası zamanı sərbəstlik verməlidir. B variantı həqiqətən də mənim situasiyamın əksidir. Yəni, əslində müəllim B variantını eləməli idi, amma tam əksini eləyib. Ona görə sualla zidd məsələ B variantını götürə bilərik. Amma digər variantlara da gəlin baxaq. Şagirdlər arasında gərginliyi aradan qaldırmaq üçün müəllim ilin əvvəlində müəyyən texnikalardan istifadə etməsi məqsədə uyğundur. Dediyim kimi, cavab ayrı-ayrılıqda doğru ola bilər. Amma mənim situasiyamın əks variantı mı? Əlbəttə ki, yox. Gəlin digərinə baxaq. Şagirdlərin dərsdə fəallığını artırmaq üçün müəllim müxtəlif formativ qiymətləndirmə üsullarından istifadə edir. Ki, əlbəttə dediyim kimi, əlbəttə müəllim dərs prosesi boyunca formativdən istifadə edə bilər. Amma mənim situasiyamın ziddi D variantı deyil. Digər varianta baxaq. Dərs ilinin əvvəlində şagirdlərin akademik biliklərini müəyyənləşdirmək üçün diaqnostik qiymətləndirmədən istifadə eləmək olar.
Əlbəttə ki, bu da doğru cavabdır, amma dediyim kimi mənim situasiyamın əksi deyil. Deməli, bu tip suallarda ümumiyyətlə müəllimlər diqqətli olun harda? Situasiyadan sonra sual məndən nə istəyir? Sual məndən müəllimin addımının hansı pedaqoji yanaşmaya zidd olduğunu istəyir. Əgər müəllim yanlış addım atıbsa, zidd əgər soruşursa, deməli mən cavabda nə tapmalıyam? Həmin yanaşmanın doğru variantını tapmalıyam ki, o da B variantı oldu. Belə müəllimlər. Bir sualını da yekunlaşdırdıq sizinlə bir yerdə. Təşəkkür edirəm. Növbəti suallarda görüşərik.